Hola, ¿cómo estás? Buenas tardes, necəsiz dostlar? İnanıram ki, yaxşısınız və bugün mən sizlərlə sırf olaraq maraqlı bir qaydanı çəkirəm. Bir dəqiqə, mən buradan bunu düzəldim ki, biz rahat. Aha. Deməli, bugün nə videosudur? Adına göründüyü kimi bir dildə nə qədər söz bilsək bizə kömək edəcək danışmağa və bu mövzu bir çoxlarını maraqlandırır və bu mövzu ilə bağlı bir çox fikirlər eşitmişəm. Sadəcə, bəziləri 300, bəziləri 500, bəziləri 1000 deyir. Normalda 300-500 söz bilmək kifayət edir sizə danışmağa. Və sual yəni ki, biz necə danışacağıq? Ümumiyyətlə, belə bir şey deyim. Məsələn, mən birinci İspan dilində hola sözünü istifadə elədim. Hola salam deməkdir. ¿Cómo estás? Isə necəsən deməkdir. Buenas, buenas tardes bu sözü birinci sözü səhv tərəfiz elədiyimi bilirəm əslində, bəlkə də. Günortanız xeyir deməkdir. Məsələn, mən bu sözləri bilərək artıq cümlədə istifadə elədim. Normalda bəzən orta səviyyədə bir tələbəni durub salam versən, o salama cavab verə bilmir. Normalda əlinizdə olan, bildiyiniz sözləri produktiv bir hala gətirin. Tamam mı? Ona görə də nə etməliyik? Biz burada rahat şəkildə 300-500 söz öyrənməliyik və 300-500 bizə bəs eləyir. Və bu sözləri biz haradan tapa bilərik? Mən aşağı linkləri yerləşdirdim. İstənilən dillə bağlı 300-500 min söz hamısı orada verilir. Siz lazım olan səhifədə 305 sözü seçdiniz, götürdünüz və başlayırsınız nə eləməyə? Davamlı olaraq həmin sözləri öyrənməyə və elə söz, elə linklər verəcəm ki, orada səs yazması, tələffüzü hamısı olacaq. Yəni, narahat olmayın, okey? Yəni, bir növ işinizi asanlaşdıracaq bu sahədə. Sadəcə aşağıdakı linklərə baxaraq, istədiyiniz dili seçib başlaya bilərsiniz.